Azerbaycan'da da yarı başkanlık sistemi var sevgili izleyenler. Ama bakınız nasıl bir başkanlık sistemi. Sanki aileden aileye geçen bir başkanlık sistemiymiş gibi. Bu çıxışdan sonra Azerbaycan izleyiciləri Fox TV-ni yayımlanan kanalların içərisində tapmadılar. Azadlıq qəzetinin köşə yazarı Xaliq Bahadır hər gün baxdığı Fox televiziyasını fevralın 21-dən izləyə bilmir. O, bu kanalın yayımının dayanmasını hüquqlarının pozuntusu sayır. Mən hər səhər elə bilir ki, nədir, Fox'un eşqi ilə oyanıram. Çünki bir jurnalist kimi də mənim üçün o kanal çox yaxşı. Elə bir ki, mənə qida verir. Elə bir kanaldır o mənim üçün. Hansı kanala istəyir çıxardır? Yəni, xoşu gəlməyən kanalları. Kanal D vardı, çıxartdılar, bağladılar. Nərgiz TV vardı, bağladılar. Onlar yaxşı kanallar idi. Qalan şey, Fox idi. Fox'u da bağladılar. İndi mən bu qərara gəlmişəm, mən də KTV-ni bağlayayım. Yəni bir yurtdaş, doğrudan deyirəm, yurtdaşım bu da mənim yolum. Mən də KTV-ni bağlayacağım. Necə bağlayacağım? Bağlaşmanı pozacağım, qanuni olaraq. Bağlaşmanı pozacağım, gedib çanaq alacağım. Bunun başqa yolu yoxdur. O deyir ki, izlədiyi kanalın Azərbaycanda yayımının qapadılması məhkəməli işdir. Amma ölkə məhkəmələrinin ədalətinə inanmır deyə müraciət etmir. Onların siyasəti budur. Topluma informasiya blokadası yaratmaq. Toplum düzgün informasiya ala bilməsin, obyektiv informasiya ala bilməsin, AzTV nə oxusa ona oynasın. Bunların siyasəti odur. Yəni, bütövlükdə bunların informasiya siyasəti odur. Kabel televiziyaları Fox TV-nin yayımını dayandırıb. Ailə TV Kabel televiziyası öz Facebook səhifəsində bildirib ki, Milli Teleradio Şurasının göstərişinə əsasən bu addımı atıblar. Barışçı arkadaşın mesajı ilə öyrəndik. Azeri bazı milletvekillerin açıklamaları ilə də anlamış olduq. Azərbaycanda kanalımızın, ki bizi orada çox izliyorlar, çox seviyorlar, kablolu TV-dən yayını kapatmışlar. Gerekçe olarak Fatih Portakal'ın Aliyev'in bu kararını eleştirmesi gösterilmiş. Milletvekilinin sesi var. Milli Teleradio Şurası'nın təsdiq elədiyi siyahıda Fox kanalının digər dillərdə yayımlanan proqramları, məsələn, ingilis dilində, rus dilində yayımlanan telekanalları saxlanılıb. Amma yalnız türk dilində olan yayım kanalı siyahıdan xaric edilib. Media eksperti Xalid Ağalıyev deyir ki, Teleradio Şurası kanalların siyasına dəyişiklik edə bilər. Amma bu, milli təhlükəsizliyin qorunmasına, terrorçuluğun, pornografik materialların yayılmasının qarşısının alınmasına xidmət etməlidir. Ekspert hesab edir ki, kanalın yayımının dayandırılması izləyicilərin rəyində qalmaq azadlığına müdaxilədir. Öz rəyində qalmaq azadlığı yalnız o cür başa düşülməməlidir ki, insan hansısa bir siyasi qrupa simpatiya duyur, onu məcbur edib öz rəyindən geri çəkilmək. Yalnız bu cür başa düşülməməlidir. O azadlıq həm də onu ifadə edir ki, dövlətlər vətəndaşlarını bir tərəfli təbliğata məruz qoymamalıdır. İnsanlar, vətəndaşlar ən müxtəlif mənbələrdən informasiya almaq hüququna malikdirlər və bu öz rəyində qalmaq azadlığının əsas komponentidir. Və öncə də dediyim kimi, həmin hüquqa heç bir halda müdaxilə oluna bilməz. Milli Teleradio Şurası açıqlayır ki, fevralın 21-də kanalların siyasına dəyişiklik edib. Aparat rəhbəri Toğrul Məmmədov bildirib ki, Fox TV-nin rəhbərliyi ölkənin milli maraqlarına zid siyasət yürüdən adamdır. Onun həqiqətlərini qeyri-dəqiq, qərəzsiz, onun həqiqətləri haqqında yalan məlumatları yaymaqla Hesab edirik ki, bu telekanal normal telekanal deyil. Kanalın bağlanmasına Türkiyədən də etirazlar olub. Cümhuriyyət Xalq Partiyasının İstanbuldan olan milletvəkili Barış Yarkadaş, Mehriban Əliyevan tənqid etdiyinə görə kanalın yayımının durdurulduğunu söyləyib. O, sosial şəbəkədəki paylaşımında Türkiyə Xarici İşlər Nazirliyini də məsələyə səssiz qalmamağa çağırıb.